Yaşad Fondunun əməkdaşları ölkənin ərazi bütövlüyünün bərpası uğrunda şəhid olanların ailələrinin yaşadıqları ünvanlara baş çəkməyə davam edir. Prosesdə Yaşad Fondunun və Asan Xidmət Mərkəzinin əməkdaşları, Asan könüllüləri iştirak edirlər. Fondun əməkdaşları şəhid və qazi ailələri ilə görüşərək onların problemləri ilə maraqlanırlar. Növbəti görüşlərdən biri də düşmən təxribatının qarşısının alınması zamanı şəhid olmuş Rafael Şeydayevin ailəsi ilə keçirildi. Çox çətin oldu xəbəri gələndə mənə, amma bir tek ondan fəxr edirəm ki, şəhidimizdir. Ana tək qoymurlar, kömək eləyirlər, dəstək olurlar. Yaşad fondundan doğrudan da minnətdaram ki, nümayəndələr göndərirlər, maraqlanırlar, zəng eləyirlər bu anaya. Yəni, tək qoymurlar. Yəni, o ana doğrudan da evlad, bir evlad itiribsə, milyonlarla evlad qazanıb özü üçün. Ona görə çox minnətdaram. Daha sonra fondun əməkdaşları torpaqlarımızın ərazi bütövlüyü uğrunda gedən döyüşlərdə şəhid olmuş Fuad Həşimovun ailəsini ziyarət etdi. Şəhidin anası Süsən xanım bildirdi ki, Yaşad fondu onların da ailələri ilə maraqlanıb və onların problemlərinin həllinə köməklik göstərib. Füzulinin alınmağında, Xocavənddə müharibədə iştirak edib, Tux kəndində şəhid olub. Yaşad fondunun nümayəndələri gəlib bizim şəhidin ailəsi ilə tanış olublar. Onun, mənim yoldaşım, şəhidin atası xəstəxanada yatır. Eşidən kimi gəlib onun bütün xərclərini ödəməyi öz üzərlərinə götürüblər. Bundan başqa fondun əməkdaşları vətən müharibəsində sağlamlığını itirmiş qazilərin müalicə aldığı Buzovnada yerləşən yeni reabilitasiya mərkəzində oldular. Onlar orada müalicə alan müharibə qəhrəmanlarının səhhətləri ilə maraqlandılar. Oktyabrın 27-si yaralandım Xocavənd rayonunda. Bel və ayaq nahiyəmdən snayper gülləsi aldım. Yeriyə bilmirdim. Hal-hazırda reabilitasiya mərkəzində müalicə alıram. Müalicələrim uğurla nəticə göstərir. Bir aydır ki, hal-hazırda köməkçi çəliklərlə yavaş addımlarla addımlaya bilirəm. Tərtər istiqamətində gedən döyüşlərdə yaralanmışam. Şükür Allah, bugünkü gün Azərbaycan Respublikasının Səhiyyə Nazirliyi və digər səhiyyə qurumlarının sahəsində yavaş-yavaş artıq öz sağlamlığımıza qovuşuruq. Yeməyimizdə hələ də qüsurlar olsa da, qısa bir müddət müalicə alıram. Yəni, bu müddət bir dərəcə artırılarsa, müalicə düzələcək, yeməyə davam edəcəm. Qarabağ qazisi Yaşad Fondunun rəhbəri Elvin Seynovun sözlərinə görə, bir neçə gün öncə fonda edilən müraciətdən sonra əməkdaşlar bu müraciəti araşdırmaq üçün reabilitasiya mərkəzinə yollanaraq burada yaralılarla bağlı məlumat əldə etdilər. Və artıq bugün biz yaralılarımıza onların ayağa qalxması üçün kömək olacaq ergo cihazın sifariş verilməsi üçün artıq əməli fəaliyyətə başlamışıq və ən qısa bir müddətdə ergo cihazı fond tərəfindən ölkəmizə gətirilib və bizim yaralılarımızın istifadəsinə veriləcək. Bəli, 6 nəfər biz yaralımız üçün, xəstəmiz üçün müraciət olundu. Müraciətin təcilliyini və əhəmiyyətini nəzərə alaraq tez bir zamanda əməli fəaliyyətə başlanıldı və 6 nəfər yaralımız üçün artıq ergo cihazının Azərbaycana gətirilməsi, ölkəmizə gətirilib yaralılarımızın istifadəsinə verilməsi üçün artıq işə başlanılıb. Ən qısa bir müddətdə həmin ergo cihazlar ölkəmizə gətiriləcək. Yaşad fondunun minnətdarlığı bildirir ki, onlar bizə dərhal cavab verdilər xahişlərimizə və 6 qazimiz bugünkü gün onun arxasınca yenə olacaq. Qazilərimiz hər gün bura qəbul elədiklərimizdə görürük ki, kimə nə lazımdır. Ergo tam biraz da sürətlə kömək etməlidir. Neurodinamika 20 məhdudiyyəti olan spinal kortda problem yaşayan xəstələrimizdə. Elvin Hüseynovun sözlərinə görə bugünə dək fondun əməkdaşları və asan könüllüləri Respublikanın 62 bölgəsində ümumilikdə 600-ə yaxın şəhid və qazi ailələri ilə görüş keçirib və bu proses bundan sonra da mütəmadi olaraq davam etdiriləcək.